Güney Azərbaycan tərəfindən çəkilən bu görüntülər ordumuzun işğalçı Ermənistan əsgərlərinin mövqelərini bombardman edərkən çəkilən görüntülərdir. Güney Azərbaycanlı soydaşlarımızın kanalımıza verdiyi məlumata əsasən yaxın günlərdə daha bir neçə şad xəbər ala bilərik. Verilən məlumata görə artıq ordumuz Xudafərin körpüsünə tərəf olan bütün düşmən qüvvələrini oradan qovub. Belə ki, Cəbrayılın Sultanlı və Alıkeyxalı kəndləri ordumuzun nəzarəti altındadır. Tezliklə şad xəbərlər vermək ümidi ilə.